Mən. Salamlar, saygılar. Əziz millətimiz, əziz xalqımız. Hər vaxtınız xeyir olsun. Yeni bir proqramla sizin xidmətinizdəyik Yol TV-dən. Və bu günləri ən önəmli mövzulardan və İranda baş verən hadisələrdən danışacağıq. Fitir bayramı keçdi. Allah bütün müsəlmanlar ki namaz qılıb, oruç tutub və itaət, ibadət eləyibdilər. Allah onların hamısının namazını, orucunu qəbul etsin. Amma bizim məmləkətdə, bizim ölkədə nə keçir və Ağay Xameneyi Fitir bayramında nə danışıb, onu analiz edəcəyik. Və ikinci mövzumuzda Amerika ilə İranın rabitələri və bu müharibə hara gedir, həqiqətən baş verəcəkmi? Bu günləri bu qonağımız iki vardı. Həmişə elə bizdən müsahibə aparıb, bizdən həm TV-lərdə, müxtəlif TV-lərdə həm onunla müzakirə aparmışıq. Elə gənə də Cənab-ı Aydüştür Yəhyayı elimizin, dilimizin ağsaqqalı və həmişə ona iradətimiz olubdur və ondan öyrənmişik və elə bu gündə elə bu qonuda və bu sahədə həm danışıb və müzakirə aparacağıq. Dostlar, xahiş edirəm Yol TV-ni dostlarınıza, yoldaşlarınıza bunun linkini göndərin, ta eləyə bilsinlər, həm istifadə eləyə və həm iştirak olsunlar və həm çoxlu insanlar bizim səsimizi eşitsin. Aydüştür Yəhyayı, xoş gəlibsiniz bizim proqrama, bizim dəvətimizi qəbul etdiyiniz üçün çox-çox minnətdaram və indən belə elə Yol TV-dən dostlar, müntəzəm halda Aydüştür Yəhyayının xidmətində olacaq. Buyurun, Aydüştür. Çox sağ olun, Cənab Süleymanım. Mən də həm sizin bu gün bilirsiniz ki, Fərvərdinin 13-üdür. Təbiət günüdür, millət eşiyə çıxır, evlərdən eşiyə çıxırlar. Bu günü sizə təbrik deyirəm. Bizi tamaşa edənləri, bizi eşidənlərin də bu günü təbrik deyirəm. Eyni zamanda çox da həssas bir gündür bu gün. Çünki bu gün göstərdi ki, millətlə hökumətin yolu apayrıdır. Bax, bu vəziyyətdə ki, iqtisadi bohran var, çox da ağır bohrandır. Amma yine də millət eşiyə çıxır, millət yine təbiətdən faydalanır və istəyir ki, biləxərə xoş olması ilə rejimə bir yumruq göstərir, rejimə bir ağzın əyir hiç olmasa ki, mən sənin dediğini qəbul eləmirəm, sənin istəklərini mənim üçün münasib bir istəklər deyirlər. Ona görə əhəmiyyəti var bu günün. Deyirsə də mən başlayayım söhbətə də, yəni sual yox. Buyurun, Aydüştür. Başlayın elə, fikir Ağay Xameneyinin fikir namazından elə başlayın. Ay Süleymani, Ağay Xameneyinin biraz fikirdən də qabaq, zaten Ağay Xameneyi Novruz bayramında çox belə pərişan halda Novruz bayramını da zaten təbrik demədi, amma oturdu və dedi ki, bu ili də elan elədi ki, salis sərmayəguzarı bərai tolid. Yəni, üretim için bir sərmayəguzarlıq. İndi bu necə olacaq? Bu kim tərəfindən olacaq? Bu gör daim quzuya gedir ya yox. Ben daha bir qol demişim, gör gedir ya yox. Və gəlibdir ki, bu demədən qabaq Ağay Pezeşkiyan demişdi ki, qardaş, biz əgər sən o 8% rüşd iqtisadını ki mətrəh edirsən, o 8% rüşd iqtisadı için 150 milyar dolar bizə sərmayə lazımdır. Ki sərmayəguzarlıq eləyə bilər, heç olmasa nə bilim 6%, 7% rüşd iqtisadı eləyə bilər. Bir iki dəfə sizin programda demişəm, İran cavan bir ülkədir. İranda yaşayan 86 milyonun heç olmasa %70'i %50 yaşın altındadır. Ay Süleymanı, vəhşətnak bir amar var.
təhsil kədərləri, danışgahı təhsil kədərlərinin %40'ı bekardır. Yəni bir faciədir. Bu məmləkətdə artıq bilirsiniz ki, yəs, naumidlik, hələ təhsildən naumidlik çox böyük bir faciələrə yol açar. Belə olar ki, cavanlar bilirsiniz ki, bir yerdə əgər məyus olsalar, insan yəsini, məyusluğunu, o ruhi rəvani məsələsini həll eləmək üçün etiyada başlar. Bəzi narəva işlərə başlar. Bəzi həngar şikəni deyirlər, həngar şikənlik edər. Bu təbiidir. Ona görə camiədə çox böyük bir hadisələr gözlənir. Və Ağay Xameneyi bunlar birini diqqətə almadan yine Bayram Təbrizadəndə muğizəsində başladı ki, bilməm, əlbəttə qabaqçı qədər şey eləmədi, qabaqçı qədər istilah təbliğat eləmədi, demədi biz, bilməm, rekord zədi, qol E'ye yetişmişik, az bir şey qalır, elə qollarının axırına çıxaq, elə söhbətlərdən eləmədi. Zaten söhbətlərində yəs naumidi mouc vururdu, belliydi. Ama ondan sonra ondan bir neçə gün sonra bilirsiniz ki, Qods məsələsi ortaya çıxdı. Yəni mesela Ruzu Qods deyirlər. Ruzu Qods çox belə zat geçti bu il. Hiç müşarikə çox az idi. O izdə, bu izdə. Cəlib bir hadisə də oldu aslında. O Qods'un zadında. Millət rəhbərliyi edirdi. Hər il məmulən rəhbərliyidə pərçəm Amerika ilə pərçəm İsraili yan yana koyardılar ve üstünden reje ederdiler. Yani biz tapdırıq, hem ayaqlayırıq, hem İsrail pərçəmini, hem Amerika pərçəmini. Ve məmulən də elə mərg və Amerika zat deyilərdi. Bu dəfə əmr gəlmişdi ki, bir, Amerika pərçəmini silin. Amerika pərçəmi yer altında olmasın. İkincisi, amandır ki, mərg və Amerika şuarında vermiyor. Bunu mən kulaklarımla eşittim. O ki şuar verər və millət ondan sonra cevap verir ona. İştibahen bir yerde dedi mərg və Amerika. Bu təbiidir, bu deyəndən sonra millət de dedi mərg və Amerika. Dedi, elə bir iştibah oldu. Bundan sonra mərg və Amerika demiyor. Yani bu da pəxş oluyor. İran televizyonunda bu pəxş oluyor. Yani bu gösterir ki bir tərəfdən deyir Amerika bizə həmlə eləməyəcək, Xameneyi deyir. Heç mümkün deyil filan bəhman, amma o tərəfdən də bir qorxu var, bir vəhşət var. Əlbəttə təbiidir, hər kəs olsa vəhşət elər, amma o dilə gəlmir. Ağay Səlami Fərmanda Sepah o yine hayküş sanmaya başladı ve dedi ki biz belə vurduq, eğer onlar vursalar biz de vuruq. Gerçekten Xameneyi'nin sözlerini tekrarladı o. Dedi ki eğer Amerika iştiba eləsə, həmlə eləsə biz de ona həmlə elərik. Biz de hətta o şəhrəkay muşəki deyirlər İranda. Evet. O şəhrəkay muşəkini də mesela muşəkləri pərtab eləmək üçün hamısını amada qoydular. Ki her ləhsə eləyə ondan istifadə eləsinlər. Heç kəs savaş istəmir. Heç kəs arzumuz budur ki, savaş olmasın. Savaş faciədir. Amma görünən o ki, elə bir Ay Süleymani, İran özü də məhdud bir savaş istir. Niyə məhdud bir savaş istir? Ona görə ki, əlbəttə bir savaşın məhdudiyyətdə qalmaz savaş. Savaş başlasa, o hədəfinə çatana qədər gedər. Amma Sepah bunu istir, Sepah mövqeyyətini möhkəm eləmək üçün o təbiidir ki, bir az da Qırazadə istəyir ki, məhdud bir həmlə olunsun. Niyə həmlə olsa? Sepaha nə olar? Sepah təqviyyət olar. Sepah qudrət qazanır. Və İranda Ay Süleymani vaqiyyət budur ki, indi Cumhuriyet İslamı büyük bir meseleyle ruberudur. Bəsic bilirsiniz bir zamanlar milyonlar bəsic. Heç kəs bəsicə səbtinam eləmir.
Süleyman, bir zamanlar Havzahay Elmiye için büyük konkur koydular. Şimdi Havzahay Elmiye yalvarır cavanlara. İmkanat verir, ev verir, eşik verir. Hanevadesi olsa məxsus ev verir, hanevade ev verir. Subay olsa bir otak verir, yemek məccanı, içmek məccanı, her zıt məccanıdır. Paltar məccanı ve bütün de imkanatı verirler. Ama yine de o qabaq şimdi artık bu cavanlar getmir. Əsirgə də getmirlər. Havzaya elmiyə. Havzaya elmiyə təbliğat qoyur, ay Süleymani. Təbliğat qoyur ki, gəlin havzaya yazılın. Məsələn, havzaya elmiyə İsfahan yalvarır. Havzaya elmiyə filan şəhər yalvarır. Ki, gəlin səbtinin öncədən yoxdur. Yəni o zatdan düşübdür. Bu da göstərir ki, rejim Cumhur İslam'da millət ayrı yol seçib. Ayrı yola gedir. Ağay Xameneyi çox belə nazik bir səsilə, mərzçılığı da nazik səsindən bəlli idi. O məyus səsi, o belə qabaqca gürüldəyən səs deyildi. Bilirsiniz Şahid Süleymani, Xameneyi böyük natiqlərdən biridir. Notq sadında çox qüvvətlidir. Amma səsi çıxmırdı bu dəfə. Və Amerika ixtar verdi, hoşlar verdi. Sən vursun, mən də vururam filan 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 filan. Ama ahırda bir şey dedi ki, her şey ortaya çıktı. O da buydu ki, korkuyorum ki içeriden fitne başlıyor. O fitneler ki kabakçililer başlamıştı, o fitne tekrar başlıyor. Ona göre de millet öz ayaktadır. Fitne başlasa millet özü cevap verir. Yani ister millete kırdırsın, ister milletin başına salsın. Ve bu da gösterir ki, artıq o vurucu gücü, qudrəti, o hani Sipahın qudrəti, Yegani Bicanın qudrəti, onların da artıq vuracaq satları qalmıyor, ondan qorxur. Və milletin üstünə yürüdür. O da mazi etiketidə kamilən müşəxxəsidir. Ki, nə deyir? Yəni, əmələn bu söhbətlər edirdi. Və o tərəfdən də səfəni çevirəndə bir ayrı şey ortaya çıxır Süleyman. O da budur ki, bütün camişinaslar, bütün bir istilah iktisattanlar, hatta onlar cami İran'ı biraz belə tanıyırlar. Onlar hamısı bunu tekrarlayır ki, çok yakında bir hadise İran'ın öz içinden başlayacak. İran öz içinde bir kalkış, karşı bir uyanış görünür ve çok da yakında olacak bu iş. Ha, bunun yanında eşikten de tehditler var. Amerika zaten 2 ay vaxt verib. 2 ay vaxt verib ama bunun yanında İsrail bu yıl mesela bir hadise olub ki Süleymanı, bu yıl olub bu hadise. İnqilab Şah yadıma düşdü. Fransa'da bilirsiniz Guadeloupe bir dana uzak bir gəzirədir. Fransızların ixtiyarındadır. Guadeloupe'da Ricard d'Estaing de vaxt reis cumhur. Yığdı Carter'i, İşmet'i Alman'ın zaten. Ricard d'Estaing özü Fransa'dandı. Bir de Dokuz Veziri İngiliz'i yığdı oraya. Dedi, Ricard d'Estaing bunu dedi. Dedi ki, Şahın dövləsi quturub. Şah bitib artıq. Yani İran'da dönüş yok. Gelir ki İran'da bir inqilab olsun. Ki ondan sonra zaten deyirlər, Guadeloupe İran sərnöştünü müşəxxəs elədi. Bugün ona benzeyen bir hadise olur. Heyət-i vəziranı Fransa çağırıp ve İran üzerinde müzakere oldu. Fransa parlamento adında Heyət-i Dövlət Fransa İran'ı müzakere ediyor. Bunlar bixud deyirlər, bunlar yani müzakere, Fransa'nın müzakere eləməsi veya İsrail'in məkik toxuyurlar da, gedirlər Washington'a qeydilə filavı, Washington filavı. Bunlar hamısı göstərir ki, elə bir bərnamədə bir bərnamə var. 6 dana super modern deyirlər bunun adına. Super modern təyyarə. Bir 52'dir, bir 54. Bir
52. Siz Amerika'da bunu o bilirsiniz ki radar gorizdi. Çok büyük teyyarelerdi. Böyle süper modern Səngərşikən Səngərşikən bombaların qabiliyyətin həmli çox güclüdür. Bəli. Onlar o Diego Garcia'da 6'sı mütemərkiz olub. Lincoln keçdiyə hava peyma deyirlər ona. Bəli. O da azimdir Xəlici Farsa, yəni azim dərya yolunu hazırladılar. Bunlar hamısı göstərir ki, elə bir ki, bərnamədə bir həmlə var. Bu həmlə eləyə bilər ki, hətta bu gün ağayı dünən zadımın sözü var Trump'ın. Bu sefer rejimin sökülməsindən ve rejimin düşməsindən söz edirdi. Hələ qabaqca deyildi, biz vururuq. Mərakiz atomunu vururuq. Mərakiz muşəkini vururuq. Amma bu dəfə deyir, rejimi sabit edərik. Bu hamısı, bu böyük məsələlər var İranda. Bunun görək ictimai təsiri nədir? Bunun ictimai təsiri Süleymanı çox vəhşətnakdır. Bunun ictimai təsiri bu olar ki, dolar 105.000 tümən olar. Doların 105.000 tümən olması, bax, geçen il, elə aşağı yukarı bu zamanlardır ki, öldürüldü. Fərvərdin ayında, axırlarıydı da. Rəisi. Rəisi öldürüldü. O vaxt dolar 58.000 tüməndir, 58-57.000 tümən. 60.000 tümənin altındaydı. Bugün 110.000 tümendi bir dolar. Yani yaklaşık 2 beraber. Yani bu bellidir ki bu iktisada yansıyacak. Yani kıymetler şimdi zaten kıymetler bilirsiniz ki mevat-ı gazayı %70 artış gösterip geçen. Eğer bu 105.000 tüməndedir, münəkiz olacaq iqtisada 1-2 aydan sonra. 1-2 aydan sonra təvərrüm müəssisələri 50% yuxarısını gedər. Bunu kontrol etmək mümkün deyil. Hər gün, gündən günə millət fərqləşir, millət yoxsullaşır. Bax, bir dana doğru dürüst bir projeye iqtisadi icraya qoyulmur. Tərh-i umrani icraya qoyulmur. Zaten büküple o bərnamə iqtisadını büküple qoyub da kənara. Zaten imkanat yoxdur. Məmlək bütçənin yarıdan çoxu kəsri var. Bütün kasalar boşalıb. Sənduq bazışastıqan boşalıb. Pul yox. Dövlət məcburdur bütçənin %17'sini fakat bazı şəxslərin için neynəsin, ayrısın olaraq hüquq versin. Yəni vəziyyət biliyordu ki, kamilən məşkəs olur iqtisad. Yəni bu dövlət Cumhuristanının 47 ildən sonra gətirdiyi nəticə bu olub ki, iqtisad məşkəs olur. İqtisad da ayaqda duramıyor. Hələ əgər Amerika kimi təsmin tutub ki, mesela İranın sadratı nəftini sıfıra gətirsin. Sıfıra gəlməz. Belki İranın sadratı sıfıra gəlməz ama eğer 500.000 boşluğa düşerse, yani 1.200.000. Eğer bu 500.000 boşluğa düşerse, iqtisad İran nabud olar. Yani mümkün değil ayakta durabilirsin. 1.200.000 varil boşluğa neft sadır olur. Bunun büyük bir kısmı Çin'e sadır olur. 10 milyon boşluğa neft sərgərdan da okyanuslarda. Qabaqca bilirsiniz ki, ucuz verildiği için İran nefti. Hamı gəlib bala şirkətlər zatlar, bir de ayrı pərkəm adında daşıyırlar. Onlar gedirlər İran neftini satabilirdi. Ay düşdür. Bir dənə sizdən icazə verirsiniz, bir dənə sual soruşum. O da bundan ibarətdir ki, İran özü bir zaman iddia edirdi ki, o
cadı bağlaram. Təngiyi Hormuzu bağlaram. İndi Amerika əmələn bağlayıbdır və bütün kəştiləri içi gəlir, ora nizarət eləyir. Oradan gəlib keçənlərə. Niyə İran bunu gizlədir? Niyə İran bunu açıqlamır? Çox cəlib da. Geçen de Vəzir Nefti Irak elan elədi ki, İran bizim pərçəmimizdən faydalanır, bizim məmləkətimizin adına neft sənədləri cəl eləyir, sənədləri cəl eləyir. Sənədləri cəl eləyir və bizim adımıza nefti mesela buradan aparır. İndi Amerika geldi, durdu, golsüz demişti. O Təngiyi Hormuzun düz qabağında durdu. Dedi bundan sonra gəmilər ki gəlir, geçsin, hamısını kontrol edəcəm. Və qoymayacağım ki, buradan İran nefti geçsin. Bunun yanında neçə tane Çin'i şirketi de hem gərim elədi, hem besir təhrim elədi, hem de təhdid elədi. Dedi ki, əgər siz İran nəftini alsınız, mənlə müamilə eləyəməzsiniz, mənlə filan eləyəməzsiniz, o təhrimlər kimi tədavildir də və istisatda. Və bu şirkətlər də almamağa qərar veriblər. Hətta Hindistan da bəzi şirkətlər alırdı, onlar da yox deyirlər. Bilirsən, bunların almasının da səbəbi buydu ki, İran nəftini ucuz satırdı. Yəni, Cəlib Day Süleymani bir tane rejimle karşı-karşıya millet kalıp ki, çok hassas bir sual daha burada. Aldığımız mallar ki eşikten gelir, %30 bahalı gelir. Çünkü bir malın müstakim getiremediği için İran, bir malı bir ayrı memleket alır, o memleket yol izletirmek için o bir ayrı şirkete satır, o şirket de bir ayrı şirketi satır. 2-3 defa el değiştirirler. Ta o mal gelir İran'a yetişir. İran'a yetişende 100 tümenlik mal olur 130 tümen. Yani aldığımız malda %30 əmələn zərər verir. Bunun zərərini kim verir? Millet. Sadirat edilmiyor o ki bunun da zərərini millet verir. Ben bilmiyorum bakın. Kiminle dava edilir Ay Xameneyi veya onun timi veya bu rejim davası kiminlendi? Milleti sen əsir tutmuşsan, her ne ki var dediysen %30 mecburdur millet onun bahalısını alsın. Sadirat edilmiyorsan, yani bunu ben demiyorum ama Ay Süleymani Amerika'da oturup demir. Bunu Ay Rohani deyir ki 8 senin reis cumhurunu de illerce de senin reisi Şurayı Ali Emniyeti Milli'nin adamlarındandır. İlk adamdır ki özü deyir, benim iftixarım budur ki arvadlara çarşaf örtürdüm. Radyo televizyonda. Bu adam deyir, Ay Xameneyi'nin bu hareketi, yani Ay Xameneyi geç o bir gruptur da bir tane Ay Xameneyi değil. Kimdi? O timin İran'a getirdiği fayda budur ki ilde 100 milyar dolardan məhrum olmuş. Yani 5-6 ildir, ilde 100 milyar dolar. Yani 5-600 milyar dolardan İran məhrum olup Ay Rohan'ın dediğine göre. 5-600 milyar dolarla neler olmazdı? Ne projeler icraya konulabilirdi? Ay düşdük. Bu iqtisadi fəsadları danışdıq. Yəni İranın dər həqiqət ittikası nəfti də biz sadir eləyə bilmirik. O birisi sadiratı da çox cüz idi. Yəni İranın siyasi dairəsində çox belə bir şey həmiyyət daşımır. Yəni iqtisadi siyasi cadında çox həmiyyət daşımır. Amma indi bu İrana hücum olsa sizin nəzərinizə bu vəziyyət necə olar? Nə olar? Birinci mərhələdə budur ki, ümidi varam ki, həmlə olunmaz. Biləxələ həmlə olunsa, bizim arzumuzdan deyil ki, nə arzu eləyə, vıra, nə... Ay Süleymani, əvvələn ki,
büyük bir şeyde vəziyyət bu olar ki, bəlkə millət artıq cana gələr, millət hərəkətə başlar. Artıq yetər deyər. Bu bir. İkincisi budur ki, iqtisad ki, indi bu vəzdədir, bundan neçə mərtəbə daha bədtər olur. Siz fikirləşirsiniz aclıq, qıtlıq ondan sonra? Zaten indi elə aşağı yuxarı aclıq, qıtlıq budur ki, sən %50 cəmiyyət, %50 həddin hesabın altında yaşayır. İndi görün o zaman nə olar da, nə baş verir? Artıq o bəlkə çörək məsələsi də gündəmə gələr. Bilirsiniz ki, tarixdə İran neçə dəfə qəhətlik yaşayıb. Ay Süleymanı, bu ilin böyük məsələsi bir faciəsi var. O faciə də susuzluqdur. Susuzluq. Bax, 5-6 dana sədd deyirlər də, ya baraj. 5-6 baraj Tehrana su yetişdirir. Geçən ilə nəzərəm, bu il belə, geçən ilin mizanı sunu altındadır. 16% məcmui bu barajlarda su toplanır. Yəni, bir 2-3 həftəyə bu su yox olub gedə bilər. Hələ isti yerdir, bilirsiniz, buxar olur. Böyük miqdarda su buxar olur. Məsrəf çoxdur. 10-15 milyonluq Tehrandır. Bu Tehranın bu sunu yetişdirilməsi özü bir məsələdir. Bunun yanında Süleymanı, bərqsizlik da böyük bir hadisədir. Bu vəzir Niro deyir ki, biz yayda qətləmək məcburiyyətindəyik bərqi. Ay Süleymanı, bərqin qət olması qədim mümkündür. Biz uşaqlıqda bərq yoxdur. Qət olsaydı bir şey olmazdı. Evlər 2 mərtəbə idi, 3 mərtəbə idi. Qaça-qaça çıxırdı da yuxarı, gəldi də aşağı. İndi elə dər, indi asman xaraçlar var. 10-15 təbəqə. Əgər bərq olmasa bu evlərdə su olmaz. Bərq olmasa orada yaşayanlar necə çıxıb inəcək? Necə tuvaletləri təmizləyəcəklər? Necə faciəyə təbdil olar? Yəni bir faciə ki, özə aid düşdür. Balay, yəni İranın cəmiyyətinin 70%, 70% deyirlər ki, apartman işindir. Bəli, dəqiqən elədir. Bax, Ay Süleyman, inqilab olanda 55-45 idi. 55% kəndlərdə yaşayırdılar. Çoğu kənddə yaşayan mühim deyil. Bərq olsa olmasa da o pək zad eləməz. Gerçi onun da yaxçalı var, onun da zadı var. Quyudan gedib suyu götürəcək, gedib çaydan götürəcək, bulaqdan götürəcək. Xülasə şəm yandırar, çıraq yandırar filanla idarə elər özünü. Toyuğundan 2 dənə yumurta gətirər, ondan bir təlisi unu vardı evdə, ondan götürüb pişirər. İndi 45-55, yəni 55% vaxt kəndlərdə idi, 45% şəhərlərdə. İndi şəhərdə 80%-dir. 20% kəndlərdədir. 80% indi şəhərləşin olub. Şəhərləşin olanda bərqə ehtiyac var. Bunları təmin eləmək üçün karxanalara niyaz var. Bunları təmin eləmək üçün çox bir behdaşda niyaz var. Bimaristanlarda bərq lazımdır. Tolidlərdə bərq lazımdır. Xədamatda bərq lazımdır. Başlarda 80% sən şərtlərdə idarə eləyirsən. Bunlara hər zat lazımdır. Sən bunu siz soruşdunuz ki, həmlə olsa nə olur? Həmlə olsa bunların hamısı axsar. Bunların hamısı axsar. Aksayanda da millət əzaba düşər. Millət əzab çəkər. Millət təhəmmülün havacin eləyərlər. Və ona görə mən zənn edirəm ki, deyilən bu ki, yəni görünən də odur ki, zənn edirəm axır ləhsədə Ay Xameneyi bəlkə Cina Xumeyni kimi bu cam-ı zəhri içər. Yəni, həndiyədə deyək, yoxdur adam. Amma onlar da bu tezliklə vazgeçməzlər. Onlar da bilirlər ki, İslamiyyətdə bir xodə var. Tərəf belə deyər, belə icrələr. Bunun da tipik örnəyini mən sizə verim. Dünən Ağay Larijani duvara meydana çıxıb, bilirsiniz. Qədimi siyasətçilər duvara meydana çıxıblar.
Ay Xərrazi, biz de bunlar vəzir umur xariciydi. Bəli. O meydana çıxıb. Ağay Larican ki, mesela hem reis radyo televizyonudur, hem reis meclisidir. Şimdi dünən bir söz dedi ki, dünyaya münəkkis oldu. Bütün xəbərguzarlar onu yaydılar. O dedi ki, eğer biz mecbur olsak, siyasetimizi atom meselesinde değiştirir. Bir dəfə də yadınızda olsa, bir vəzirlərin biri demişdi, ay Ələbiydi fikirlər. Biz pişik kimi qoymayın ki, damın quşəsində gir eləyək. Eğer gir elərsək, cırmaq atarıq. Yani biz de taktiğimizi değiştirdik. Hani Xamenei deyip bu biz Azizler İslam'ı haramdır. Atom. Ama eğer mecbur olsa o işi de görür. Dünün Emre Ağay Larican da bunu dedi. Yani bu da bilirsiniz ki mesela cevazdır kime İsrail'e gəl vur. Ay düşdür. Axı baxın bir. Ya belə atom düzəltsin. Bu məsələn İsrailin əlan neçə dənə atom zatları vardı, bəllidir. Ya Amerikanın neçə dənə Kulahəkə atomisi var, Rusun neçə dənə, Amerikan, bunlar bəllidir. Axı məsələn bu birdən 5 dənə yap belə Kulahəkə atomu düzəltsin. Bu haranı mücadele edəcək? Bu fikirdir ki, bu sen ne değil ki, Kulahəkə atomu bahis olar ki, buna həmlə olunmaz. Yani qorxarlar, həmlə eləməzlər. Dünənə qədər kimə güvənirdi? Niyabətli cüzlərine güvənirdi. Ki, İsrail mənə həmlə eləməz, çünki mənə həmlə eləsə, Hizbullah var orada. Mənə həmlə eləsə, Suriyedə mənim cüzlərim var. Mənə həmlə eləsə, Husilər var. Mənə həmlə eləsə, Həşd-i Şəbi var, İraqda. Bunlar hamısı bir niyabət. Mənə həmlə eləsə, Husilər var, Husilərin yerinə yüksəlir. Ona görə bunlar hamısı təmizlənəndən sonra indi pənah gətirib çıxıb mən özümü, əlbəttə bu örneği də Kore Şumalıdır. Halbuki Kore Şumalı ilə məsələsi yoxdur Amerikanın. Kore Şumalı bir quşədə heç təhdid də deyil. Bir tane quşədə deyək ki, atom bomba, ama İranın atom bombasına sahip olmaq məntəqəni o da çəkə bilər, Süleyman. Eğer İran silah atoma sahip olsa Arabistan olacak. Arabistan olsa Havza Xəlici Fars olacak. O olsa Türkiye isteyecek. Yani məntəqə ota təbdil olar. Ve kaldı ki bir ayrı mesele de budur ki Süleyman. O dediğiniz, saydığınız memleketler Pakistan hariç. Pakistan ile birinci defa İran'da atom bombası dedi ki bu İslam bombasıdır. Ama İran eğer atom bombasına sahip olsa farklıdır İsrail'den. İsrail'de de Sehyonistler iş başındadır. Ama hiç olmazsa bir sekular bir kuvvet özlerini adlandırırlar. Temelde Sehyonist güçlerdir tabii, şüphesiz. Türkiye hiç olmazsa sekular bir devlettir. Ne bileyim o memleketler Hindistan bilakare sekular Dünya qayda kanununa hürmetten yanaşan adamdır. İran'ın hakimiyeti İslam Şii adına ideolojisine sahipti ve o ideoloji buna emredilir ki sen bilakare özünü korumak için her şeyi eləyebilirsin. Çünkü bu değil, ben bu memleketi fakat İmam-ı Zaman'a vereceğim. Hatta milletin özüne de inanmır. Deyirlər, mən kararım budur ki, bu memleketi o kadar saxlayayım ki, eləyə İmam-ı Zaman'a təhvil verir. Ay düşdür. Deyir Molla Nəsrəddin bir dənə döngənin başında durmuşmuş. Hər gələnə deyirmiş ki, bu tərəfdə halva paylayırlar, bu tərəfdə halva paylayırlar. Hamı qaçırmış. Hamı qaçırmış. Birdən baxıb o yandan bir yanına deyib, bəlkə halva paylayırlar, mən də gidmalım da. Ne özü yalan deyib özü. Bunlar o kadar yalan deyibdi o Molla Nəsrəddin kimi. Özləri də inanıblar ki, bəli, belə olar. Ay düşdür. Bir dənə xəbər yayıldı ki, sonda ki, Türkiyədə də o NATO zadında
o qırıcı təyyarələrin, Amerikanın o qırıcı təyyarələrindən NATO'nun zadında oturubdu. İncirlikdə onlarda Bəli. gəlib oturubdu orada. Əgər fikirləşirsiniz oradan da İrana həmlə ola bilərmi? Ay Süleymanı, Amerika'nın 800 tane paygahı var dünyada. 800 tane paygahı var. Bəli. O paygahlarda oturmak, kalkmak, yaşamak, hatta ayrı memleketin ihtiyarına vermek, o paygahı icare edip de Amerika. O paygahda İncirlik'te oturma, kalkma Amerika'ya ait. Yani Türkiye orada bir şey diyemez. İstese de diyemez. Belli o paygahtan. Yox, İranın münasibəti Türkiyəyə Ben de olar. elə onu istemez dediğim ki. Yani oradan da istifade edebilirler, kalkabilirler ama bunun Necə yanında... ki Əraqa elədilər. Bəli, hatta bunun yanında bunu da deyim ki Amerika 2 tane da suxtbər deyirlər də o təyyarə ki o birisi təyyarələrə yakıt verir. Yani o birisi təyyarələrə benzin verir. Havada verir, uça verir. Onlardan da göndərir. Yani elə bir ki bərnamə belə çox münəzzəm bir bərnamədir. İranı yəni mühasirədə saxlayıb. Zaten muhasebede saklayıp bəli dəqiqən. İranın tek bir yolu var o Taliban tarafından. Siz zaten Taliban da bilirsiniz. Zahirde İslam memlekette. Batılda Şiilere karşı bellidir ki Şiilerin ihtilafı var. Şiileri sevmirlər zaten. Çox ciddi. Ciddi ihtilafları var. O bu sırf aşağı yukarı hatta bütün memlekette hiçbir müteessifane Süleymanı Cumhuriyet İslamı İran kurulduğundan bugüne kadar hiçbir dost kazanamıyor. Yani aciptir bir memleket. Hiçbir dost kazanamıyor. Hatta biliyorsunuz Irak'ta Irak geç İran tahrik elədi. Ama Irak vurdu. Vurulan ülke mamulen dost kazanır. Vurulan ülkeye bazı insanlar yakınlık hissederler. Yani vurulduğu için 8 yıl Irak savaştı. Ondan sonra belliydi ki Sazman Milli Müddet'te de başta dediler ki saldırgan memleket Irak'tı. Irak savaşı başlattı. Keramet vermelidir. Hatta Arap memleketleri karar oldu bir keramet versinler. Vermedi, durmadı İran. İran dedi, rahı, Kodsez Kerbela. Oğat dedi, oğat yubattılar ki bu meseleni. Ahırda da o keramet beyinden gitti. Ne keramet verdiler, hatta talepkar oldular. Hatta talepkar oldular. Dostuna keramet versinler, talepkar oldular. Ve hiçbir dost da İran kazanamadı mesela. Ay düşdür. Ben Bugün çox vaxtımız biraz daralır. Ona görə istəyirəm suallarımı soruşam. Ay düşdür. Həmlə inşallah ki olmaz. inşallah. Dərhal millətimiz əzab, əziyyət çəkər. Biz buna şəxsən mən özüm narahatam. Hiç Amma istemiyorum. Amma bizim əlimizdə deyil. O nə sizin əlinizdədir. Biz arzularımızı deyə bilərik. O arzu əgər İrana hücum olsa qətən bir iddə millət canın götürüb qaçar o əmbiyənə. Hansı ölkələrə, Azərbaycana, Türkiyə, hansı ölkələrə çox millət gedər? Bak Süleyman'ı bu buhran iktisadide her il Banki Merkezi'nin amarını deyirəm sizə 15 ile 20 milyar dolar İran'a pul kaçır. Hele bu vəzdə. 15 ile 20 milyar dolar arasında pul İran'dan çıxır. Banki Merkezi'nin amarına göre. Yəni در həqiqət İranın neft pulunun əgər normal getsə, məsələn 70 milyard, 100 milyard bilirsən İran yarısından biraz az. Bəli, bax İrandan məsələ tək adam qaçması deyil. Beyin gücü qaçır, beyin gücü qaçır. Beyin qaçması adam qaçması deyil. Memleketin müdiriyyəti qaçır. Ki qaçtı zaten bizim bütün bu vəzə düşdüyümüzün səbəbi budur ki müdürlər qaçtı. İnqilabdan sonra bir sürü mallar müsadir olundu. Vuruşmalar, dövüşmələr, öldürmələr.
və bu günə qədər elə milyonlar İranlı qaçıb İranlar. İndi bu hadisə qabağa Yo, gəlsə, ailələr əsasında. Yəni məsələn o gənclərimiz qaçır, o ayrı bir mübahisədir. O gənc gedib küçədə də yata bilər. tək Bax, genç Süleymanı bizim bax bu 3-4 ildə bilirsiniz, tarixin İranın əvvəlindən indiyə qədər beyin göçü deyirik da bura biz. Bu bəli. beyin göçü pezeşkilər arasında, doktorlar arasında və pərəstallar arasında əsən acayip bir rəqəmdir. Yəni elədir ki, İranda pərəstal tapılmır. Ners tapılmır İranda. Pərəstallar bir çoxu gedib zada Almana gəliblər, Almanda işləyirlər. Və ya Huzey Xəlici Farsi, o Xəlicin ətrafında olan bala yerlərdə gedib işləyirlər. Doktorlar da hakeza. O əsatidir danışqa, onlar gediblər. Və bir gəng başlasa, yəni bir saldırı başlasa, millət canını küçədən tapmayıb. Bu bəllidir. Hara gedər, xub bəllidir. Cumhuriyyə Azərbaycana gedə bilərlər. Türkiyə ki, xub İranlılardan vizə istəmir. Türkiyəyə gedərlər. Ətraf məmləkətlərə və nəhayət hədəfləri bu olar ki, özlərinin ya Amerikaya, Kanadaya, Avropaya məmləkətlərə yetişsinlər. Zaten böyük hədəfləri bu olar. Və yine İran iqtisadına darbe indirir. İran iqtisadı için bir facia olar. Ki zaten bir facia şeyde... Yox, millət axımından söz getdi, ağay düşdü. Bundan da xahiş edirəm, buyurun da. Millət elə belli gedər, Süleyman. Bir xanavadənin pərzirəsi, usta danışqar. Xanavadəsi ilə getsə 5-6 nəfər gedər. Yox, tək ustad danışqa getmir. Yəni kütlə burada canın bu fəlakətdən qurtarıb qaçmalı. Necə biz görürük ki, məsələn, Cadda Taliban gəlib alanda nə qədər cəmiyyət axımı oldu İrana. Bilirsiniz, İran da onu... Yox, bizim millətimiz hansı ölkələrə gedə bilər? Əvvələn ki, kütlə getməz. Kütlənin imkanatı yox deyirsin ki. Kütlənin imkanatı ola, imkanat iqtisadisi ola, imkanatı biləxərə rifahisi ola ki, olmasa bəlli bir müddət gedib bu ölkədə özünü idarə edir. Bunlar pul istirahı Süleyman. Millət, yoxsul millət hara qaçacaq. Yine öyle pullular qaçar. Yine o sərmayəsini yığıb, yığışdırıb, onlar qaçar. Müdürlər qaçar. O ki, məmləkətin eşiyində özünə iş imkanı yarada bilər, o qaçar. Kitlə hara qaçacaq? Kitlənin qaçacağı yer yoxdur. Tarixdə harada görünür? Siz buyurdunuz ki, Taliban gələndə minlər, milyonlar Əfqan o bizə qaçdı. Milyonlar Əfqan bilirsiniz ki, hezarələrin çoxu Şiədir. O Şiələr İrana qaçdılar. Bir qismi də Pakistana qaçdı, şimdi Pakistandan geri göndərirlər. Pakistandan. Pəs ona görə yox elə kitlələr qalır orada. Kitlələr məcbur da orada qalsın. Həmişə Süleymanı bu hadisələrdə kötə yiyənlər kitlələr olar. O ki imkanatı manisi var. O sərmayəsini də götürər aparar, elmini də götürər aparar. Biləxərə o bilir ki, eşikdə ona biləxərə qucağa açarlar. Və kitlə yox, kitlə hara qaçacaq? Kitlənin imkanı yoxdur. Mən ona... Təqribən 3-4 dəqiqəmiz qalır. Əgər bir çəmbəni. Süleymanı 1404 təzə başlayır. Bugün 13-cü gündür. Çox ağır il olacaq. Bu ne hamı deyir. Hətta rejimin öz içində olanlar deyir. Bir çox ağır və çox təhlükəli və çox Farsça dillə çox səxt və çox düşvar bir il olacaq bu il. Görünən o. Amma rejimin özü də təhlükədədir. Tək millət çətinlik görməyəcək. Rejimin özü də elə bir vəziyyətdədir ki, elə o da narahatdır, o da əzab içindədir, o da özündən etminanı yoxdur. Özünə inanmır ya. Çünki bilirsiniz, bir rejimin biləxərə paygahı millətdir. Əgər millət rejimin dalında olsaydı, heç çatdan qorxmazdı. Amma rejim millət rejimin dalında deyil.
Ona göre de bazı şeylerde biz görürük ki, Aziz Süleyman, biz İran'da yaşamışıq. İran en qabaqçı aylarına, birinci, ikinci, beşinci aylarına, hani bir inqilabdan sonra tək arvadlar derdi, kişiler de qol qısa köynək giyinmirdiler. İndi gəlib 46 ildən sonra kızlar böyük şəhərlərdə, hatta İslami şəhərlərdə, yəni belə Məşəd, Qum kimi yerdə artıq şəlqətsiz gəzirlər. Baş açıq gəzirlər. Buna deyirlər biz hicab ixtiyarı. Heç də eləyənmirlər. Bu ilə onu göstərdi ki, fərz eləyək ki, o zat yerlərdə, nə bilim Firdevsunun qəbrində, bilmem Hafiziyyədə filan baxma, milyonlar insan yığışdı. Halbuki dövlət mutlaqə müharəməzanıdır, yox eləmir, amma işsiz baxan qulaq asan yoxdur. Bu da göstərir ki, artıq qabaqçı kimi rejim dövənmir, vuranmır, vurucu rejimin var içində, demirəm, vurmaz. Ama biraz da elə zat siz gördünüz də, o zadı ki, o hadisə ki, o hicabın tərəfdarlarına baş verdi. Hakimiyyət o şey ki, millətdə alıcı yaradar, həssasiyyət yaradar, ona əl vurmur. Bəli, çox acayip. Mən onu, siz də gördünüz də ehtimalən. O xanım, mən bu gecə özümü öldürəcəm. Açıqda o çərşab için özünü öldürəcəm. Niye ben başımı örtüm? Gedürdə sənə deyən vardı ki... Gedürdə sənə deyən yoxdur ki, sən bu milletin vəkili görsən ki. Gedürd. Vəxti müctehidlər, vəxti uləma-i İslam deyir ki, bu zərurəti yoxdur bu işin. Sən nə iş görəcəksən? Bir dənə malladır. Gəlib deyib bu layihəni mən hazırladım mesela. Amma indi buna inanıram ki, artıq bunun zamanı deyil. Şurayı Əmniyyəti Milli qərar verir ki, xeyr, bu icra olunmaz. Bəli, ay düşdür. Verilişimiz burada çox sağ olun ki, iştirak elədiniz. Təşəkkür edirəm. Çox səmimi məsələləri anlatdınız millətimizə, xalqımıza. Amma mən biraz düşünürəm ki, qonşularımıza milyonlar insan ac qalıb məcbur olacaqlar, qaçacaqlar. Qətlən bu, yəni o Əfqanistandan qaçan adamların sərmayə quzar döyürdülər ki, gəlib indi Tehranın küçələrində hətta aşqal qabılardan gedib çörək götürüb yeyən Əfqanlıları biz görürük. Görürük ki, nə fəqr fəlakətdən gəlib, nə təzyiqlərə, nə qeyri-insani əməllərə adam dəhşətə gəlir onları görəndə. İranın adamları da belə bir vəziyyətə doçar ola bilər. Süleyman, elə görmürəm. Orada bir rejim dəyişikliyi oldu. O rejim də qabaq gözünü göstərmişdi. Taliban rejimiydi, baskıcı rejimidir. İndi bu baskıcı rejimlə... Ay düşdür. İndi o sibat yaranınca millət çörək istəyəcək, uşaq çörək istəyəcək. Onu kim təmin, hardan gətirəcəklər? Hansı dövlətdir? Madem eşikdə də bu təmin olmayacaq, zaten bilir ki olmayacaq. Gene de bir dənə dövlət vardı orada gətirib sazmanı milal filan behman orada gətirib çörək verə bilərlər. O hər hal bu məni çox nigaran edir bu vəziyyət. İrandan o qədər qaçar olmaz. Amma ola da bilər. Görək, bunu zamana tapşırarıq. Əziz hörmətli izləyənlər, lütfən bizim proqramı subscribe eləyin, ondan share eləyin, bunu dostlarınıza göndərin. Ta çoxlu insanlar eləyə bilsin, bizim səsimizə, xarayımızı eşitsinlər. Sağ olun, ay düşdür və bizi də izləyənlərə təşəkkür edirəm. Çox sağ olun. Allah amanında gələn görüşlərə qədər sizə Allaha tapşırıram. Sağ olun. Sağ olun. Siz də sağ olun.